Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyunun 18-dən 19-u səhərədək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin əsəcəyi küləyin sürətinin 15-20 metr, arabir 23 metr, iyunun 18-i səhər yarımadanın bəzi yerlərində arabir 25-28 metr tək güclənəcəyi gözlənilir. Bir yaz xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb.